Mövsümü olaraq tikinti materialları bazarında satış səviyyəsi aşağı düşüb. Xaricdən gələn materialların qiymətində artım müşahidə olunur. Yerli məhsullarda isə qiymət fərqi nəzərə çarpmır. Dövlət Statistika Komitəsinin yaydığı məlumata görə tikinti materiallarının istehsalçı qiyməti 0,3% aşağı düşüb. Lakin bu inşaat materiallarının satış qiymətində elə bir fərq yaratmayıb. Əməkdaşımız Əfsun Ələkərli mövzunu Lənkəranda araşdırıb. 15-ci gündür bugünkü gündən mən burada durmuşam. Çox zəifdir alıcı qüvvəsi. Gələn də elə bir qiyməti istəyir ki, elə o maya dəyərini çıxalım. Satıcılar daş kariyerində enerji sərfiyyatına görə qiymətlərdə 4-5 qəpik artım olduğunu bildirir. Amma buna baxmayaraq daş bazarlarında qiymətləri qaldırmağın mümkün olmadığını dilə gətirdilər. Təzə qiyməti demək olmur. Deyirsən də klient əsəbləşir. Ancaq biz qiyməti qaldırmamışıq. Yayda nə tər satmışıq. Yayın qiymətindən də aşağı satırıq bu günləri. 40 köpük, 43 köpük, yani yaxşı daş 45 köpük. 45 köpükdən artıq sata bilmirik, halbuki orada onu 25 köpükdən yuxarı götürürük kariyerdən. Daş satıcılığı ilə məşğul olanlar bildirir ki, əvvəllər 80-90 manat dəyərində satdıqları daşdan indi onlara 60-70 manat pul qalır. Taxta bazarında da satıcılar vəziyyətin ürəkaçan olmadığını deyirlər. Taxta materialları ölkəyə Rusiyanın Yekaterinburq şəhərindən gətirildiyindən bu hal qiymət artımını qaçılmaz edir. 2 ay əvvəl 290 manata satılan taxta indi 315-320 manata müştərilərə təklif olunur. Burada da satıcılar alıcı qıtlığından giləylənirdi. Yay aylarında tikintilərin güclü olduğuna görə tikinti materialına tələbat daha da çox olur. 3 kub, 4 kub, 5 kub alan olur. Qışdə say hesab olur, demək olar ki, 5 dənə, 3 dənə, tək dük adam bir də görürsən, kublarla alır. Tikinti materiallarının satışını həyata keçirən sahibkarlar qış aylarında çöl tikintisinin getmədiyini desələr də, ev təmirindən ötürü material almaq üçün tək dük alıcılar müraciət edirdilər. Qiymətlər bahadır, ancaq başqa yerə nisbətən bura bir sərfəlidir, gəlmişəm, indi evin üstü qalıb, gəlmişəm rəka almağa. Digər inşaat materialları və xırdavatlar satılan mağazalara da üst tutduq. Burada alış-verişin həcmi çox olmasa da alıcılar gözə dəyirdi. Qışda daha çox gəlir ancaq təmir işlərinə görə. Üzlü, asta, şpaklivka, zat, kley və yaxud kraska belə şeylərdən istifadə edirlər. Ümumilikdə rayonda az da olsa təmir tikinti işləri görülür. Havalar isinənə qədər isə inşaat materialları bazarında durğunluğun davam edəcəyi proqnozlaşdırılır. Əfsun Ələsgərli, Fərid Əliyev, Lənkəran.